Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakıda 63 yaşlı qadını avtomobil vurub. Reportun məlumatına görə hadisə Yasamal rayonu metronun 20 yanvar stansiyasının yaxınlığında qeydə alınıb. Belə ki, Bayramova Şəfiqə Nəbi qızı yolu keçmək istəyərkən avtomobil onu vurub. Yaralı təcili tibbi yardımın köməkli ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona hər iki toplum sınığı və sağ dirsək oynağının açıq-çıxığı diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.